Ben burada bir müsbət nəticəyə gətirə biləcək bir iş görmək istəyirəm, nəticəyə nail olmaq istəyirəm. Əgər mən bunu deyə bilərəm, bu biraz populist kimi də çox çıxış edə bilərəm, hər kəsə deyər sağ olsun belə dedi, amma mənim o çıxışımın nə Tofiq Yaqubliyə, nə başqası da xeyir olmayacaq. Amma mən həmişə onun tərəfdarıyam ki, elə bir metod, format seçək ki, bizim fəaliyyətimizin nəticəsində müsbət bir nəsə əmələ gəlsin. Sadəcə olaraq mən deyim, danışım, elə özüm quru qəhrəman olum, amma fəaliyyətimin müsbət nəticəsi olmasın. Və mənim parlamentdə etdiyim o çıxışların da sonrasında müəyyən bir nəticələr olacaq. Mən onu edirəm, sonra yazılı müəyyən məsələlər hazırlayıram, müəyyən təqdim də edirəm, hökumətə də göndərirəm, müəyyən məsələlər var, onları prezidentə də yönləndirirəm. Bu məsələlərlə bağlı nəticəyə nail olmaq lazımdır. Bu şəkildə getməsi insanların da Azərbaycanın və dövlətçiliyimizin mənafeyinə ziddir. Ölkəmizi bəhvə sürüklüyü bu məsələlər həll olunmalıdır. Əsaslar göstərirəm. Və düşünürəm ki, siyasi məhbuslar məsələsi də Azərbaycanda həllini tapmalıdır. Azərbaycanda siyasi məhbuslar var. O məsələ həllini tapmalıdır. Mən gözümü açandan, gözümü siyasətdə açandan, daha doğrusu, elə Azərbaycanda həmişə siyasi məhbus olub, elə həmişə Azərbaycana aşpa siyasi məhbuslar üzrə məruzəçi təyin edib. Onlar gəliblər burada, gah tənqid ediblər, gah xoş söz deyiblər, gah hökumətin tərəfinə keçiblər, gah müxalifətin tərəfinə keçiblər, gah nə bilim qara ikradan yiyiblər, başqa söz deyiblər, gah gəliblər müxalifətlə bir saat söhbət eləyiblər, gidiblər müxalifətin lehinə danışıblar və s. Amma bütün bunların sonunda heç bir nəticəyə nail ola bilməmişik. Doğrudur bu. Həmişə də bu məsələlər gedib. Bu məsələlərə indi yeni formatdan yanaşmaq lazımdır. Bu məsələni biz həll edə bilək. İnşallah bununla da bağlı müəyyən məsələlər, fikirlərim var. Kaş ki o məsələləri də həll edə bilək.